Bu dəfə təqdim etdiyimiz mövzu son iş yaş həddi ilə bağlıdır. Dövlət büdcəsindən maliyyələşən müəssisələrdə çalışmanın yaş həddi necədir? Əmək məcəlləsinin 10-cu maddəsinə əsasən, dövlət büdcəsindən maliyyələşən müəssisələrdə çalışmanın yaş həddi 65 yaşdır. Elin mədəniyyət, səhiyyə və təhsil sahələrinin icrafında müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilmiş xüsusi xidmətləri olmuş dövlət büdcəsindən maliyyələşən müəssisələrin 65 yaşına çatmış işçisinin çalışma müddəti Müvafiq dövlət orqanı tərəfindən bu qanunun 10.1.2-ci maddəsində nəzərdə tutulmuş müddətdən artıq uzadıla bilər. Bu qanunun 10.1.2-ci və 10.1.3-cü maddələrinə uyğun olaraq müvafiq sahə üzrə dövlət büdcəsindən maliyyələşən müəssisələrdə çalışma müddəti uzadılmış işçilərin sayı həmin sahə üzrə dövlət büdcəsindən maliyyələşən müəssisələrin ümumi sayının 15%-dən artıq ola bilməz. 10.1.5 Maliyyə sahə üzrə dövlət büdcəsindən maliyyələşən hər bir müəssisənin çalışma müddəti uzadılmış işçilərinin sayı həmin müəssisənin işçilərinin sayının 2%-dən artıq ola bilməz. Müəssisənin işçilərinin sayı 100 nəfərdən az olduqda çalışma müddəti uzadılmış işçilərin sayı 2 ştat vahidinə qədər yuvarlaqlaşdırılır. 1.1.6. Dövlət büdcəsi çisindən maliyyələşən müəssisələrdə çalışan işçilərin çalışma müddətinin uzadılmasına onların razılığı əsasında yol verilir.